Allah ölümü və həyatı yaradıb ki, sizlərdən kim daha gözəl əməl sahibi olacaq, onu ayırt eləsin. Deməli, insanın yaradılışında qayə nədir? İnsanın əhsənul əməl, gözəl əməl, ən gözəl əməl sahibi olması. Və Fudal İbn İyad rahimehullahdan soruşanda ki, ya şeyx, ya imam, əməl Allah qatından nə zaman gözəl olur? İmam nə deyir? Deyir, o zaman ki, Allah Resulunun sünnətinə müvafiqdir, və ixlasla edilir. Bu əhsənul əməl sayılır. Həm də fikir verin, ayədə gəlmədi ki, əksəru əmələ. Gəlmədi ki, çox əməl. Gəldi ki, gözəl əməl. Deməli, əməlin çoxluğundan daha əsas olan nədir? Onun gözəlliyi. Yəni, məsələ əməlin çoxluğunda deyil. Məsələ əməlin şəriəti müvafiq olub olmamasındadır.